Let's rate. Nizami Kino Mərkəzində rejissor Şahin Zəkizadə tərəfindən çəkilən Yüz Kağız filminin qala gecəsi baş tutub. Gecədə tanımış mədəniyyət və incəsənət xadimləri də iştirak edib. Şahin Zəkizadə ekran əsəri barədə məlumat verib. Bildirib ki, filmin ideyası 14 il əvvəl yaranıb. Kinoda sənətdə öz sözünü demiş, aktyorlar yer alıb. Filmin adı Yüz Kağızdır, yəni gözünüz də bilirsiniz. İstəmişik insanlara o mesajı verək ki, hər şey pulla ölçülmür. Film uğurlu olsun. Öncədən bütün yanınızı heyət təbrik edirəm. Düşünürəm ki, indi artıq seriallar mərhələsindən sonra kinokomediyalar mərhələsi başlayır. Bundan sonra da düşünürəm ki, ağır filmlərə yol açılacaq. Yüz Kağız komediya filmidir. Baş rolda belə deyək, 100 manatlıq əskinasdır və fərqli-fərqli xarakterlərin əlinə çox fərqli situasiyalarda, amma komik şəkildə bu 100 manatlıq keçir və hər dəfə bu 100 manatlıq əskinasın əldən-ələ keçməsi gülüş doğurur. Bizim düşüncəmizcə istədiyimiz bir şeydir. Yaxşı aktyor belə deyək, komandası var və ilk dəfədir ki, Şahinin filmində çəkilirik. İlk dəfə də işləyirdik bir yerdə. Xoşum gələn tərəfi oldu ki, film yalnız və yalnız pul qazanmaq məqsədi ilə deyil və yaxud da beldən aşağı zarafatlarla deyil, şutqalarla deyil, həqiqi filmin bir ana xətti var. İlk filmidir bu Şahinin. Mən ona uğurlar arzulayıram. Mən sizə deyim ki, mən dəvət alanda bu filmə çox sevindim. Çünki bilirsiniz, burada aktor ansamblı güclüdür. O cür aktor ansamblı ilə biz siz hərəsi bir teatrdan adam hardasa arzulayır ki, məsələn, bu adamla mən bir səhnəni bölüşdürüm, bu insanla mən bir verilişdə çıxım. Ancaq elə doğrudan da gözəl oldu ki, bir filmdə çəkildik. Ünsiyyətdə olmasaq da, tərəf müqabil olmasaq da, ancaq bir filmdə, bir qrupda. Bu işdə bir çox profesional aktyorlarımız var və Şahin bəyə və onun komandasına təşəkkürümü bildirmək istəyirəm nəyə görə? Ona görə ki, epizodik rollar olsa da hamısından profesional aktyorlardan istifadə edədilər. Ona görə təşəkkürümü bildirmək istəyirəm. Sonra səhnəyə dəvət olunan filmin yaradıcı heyəti bu işdə onlara köməklik göstərənlərə minnətdarlıqlarını bildiriblər. Daha sonra hamının səbirsizliklə gözlədiyi ekran əsəri təqdim olunub. Ekran əsərində cərəyan edən hadisələr 100 manatlıq əskinaz üzərində qurulub. Əskinaz əldən ələ keçərək sahibini dəyişir. Sahiblər isə son dərəcə maraqlı obrazlardadır. Həkim, yol polisi, müğənni, falabaxan, molla və digərləri. Qeyd edək ki, tamaşaçılar Yüz Kağız filminə aprelin 9-undan etibarən Bakının bütün kinoteatrlarında izləyə biləcəklər. Ceyran Əsgərqızı, Zaur Əmirova, Samir Paşayev, Səs TV.